bilirsen dost. Bu susuz sehrada tenha bir xeyme. Şüpheli değil. Pusku olmadığına eminsen. İğneme istemirsen. Kulağlarını şekle. Çok yakışı. Gedey baxaq görey bu xeymede başımıza ne gelecek. Hey xeyme sahibi. Qonaq istemirsiniz. Xeymede kimse var ya yok. Eğer tərpənsən xəncəri dəstəyinə qədər boğazına batıraram. Qılıncını mənə ver. İnanın mən soyğunçu deyim. Danışma. Bu xəncər elə itidir ki bir tərpənişlə səni qəbirə yollayar. Qılıncını ver. Əllərini arxaya qoy. Cəld ol. İndi dönə bilərsən. Bağışlı xanım. Mənim sənin evinə soxulmaq fikrim yox idi. Səslədim, cavab gəlmədi. Cavab eşitmədinsə həmin dəqiqə başını xeymənin içinə salmalıydın. Səhrada qurulan xeymənin sahibsiz olmadığını düşünmək çətin idi. Niye icazəsiz özünü xeyməyə soxursan? Haqlısız xanım. Səhv elədim. Kimsən? Səfərə çıxmışam. Kim olduğunu soruşdum. Neynədiyini yox. Adəm evladı. Maraqlıdır. Mənsə səni səhranın vəhşi heyvanı zənn eləmişdim. Düşmənlər məni izlədiyi üçün adımı gizlətməyə məcburam. Məni tapa bilməsinlər deyə getdiyim yeri də gizlədirəm. Əcəb ağılsız düşməndi. Yəqin sənin kimi bədheybət deyil. O düşmən kimdi ki onun qorxusundan səhralara düşmüsən? Mənim düşmənlərim Neynəva səhrasında Peyğəmbər Əhl-i Beytini öldürən bir dəstə insandı. Onlara insan demək insan övladına təhqirdi. Onda kim olduğunu bilməliyəm. Mən Neynəvada öldürülən şəhidlərin birinin arvadıyam. Yezidin zülmündən səhralara düşən sənin kimi birisi Züheyr İbn Qayn'in adını işitməmiş olmaz. Züheyr İbn Qayn'in həyat yoldaşısan? Bəli. Adım Dülhəmdir. Bəs sən kimsən? Mən Muxtaram. Əbu Ubeyd Səqəfinin oğlu. Deməli amansız intiqam alan sənsən? Amansız intiqam? Bəli. Düz eşittin, amansız intiqam alan. Bağışla xanım. Sən bu susuz səhrada neynirsən? Uzun əhvalatdı. Mən Züheyrdən bu xeymədə ayrıldım. Züheyr Hüseyin'in yanına gedəndə məni boşadı. İstəmirdi ki düşmən ondan sonra Züheyrin arvadıyam deyə məni əsir götürsün. Əhd eləmişəm Yezidin ölüm xəbərini eşitməyincə bu səhranı tərk eləməyəcəm. Züheyrin məni boşamasını cavabsız qoymayacam. Sübhanallah. Dəlilik bax budur.
Ben Züheyr'i Yevmul Cisr döyüşünden tanıyırdım. Hemen döyüş Kadisiye fethlerine yol açtı. O vaxt benim 13 yaşım vardı. Merhum atam İslam koşununa başçılık edirdi. Onun diliyle dese təcrübəm artsın diye beni de döyüşe aparmıştı. Hemen vaxt Züheyr qorxu ve hürküsüz kılınç çalan bir cavan igid idi. Cesurluğu diller ezberi olan bir igid. O döyüş meydanına gedende merhum atam hesretle ona bakar ve benim ondan gayret ve şücayet öğrenerek kahraman olmağımı istiyordu. Ben de uşaq idim, Züheyr'e hesedle bakardım. Atamın tövsiyesiyle Züheyr benimle döyüş meşkleri eləmək istiyordu. Ama ben her defa bahane getirip onunla dövüşmekten, dövüş meşki keçmekten imtina eliyordum. Merhum atam həmin döyüşdə öldürüldü. Atam öləndən sonra yaşım az olduğu üçün məni Kufiyə göndərdilər. Ondan sonra daha Züheyri görməmişdim nəhayət bir gün. Züheyrin adlı sanlı bir tacir olduğunu işittim. Düz işitmisən. Züheyr uzun illər ticarətlə məşğul oldu. Döyüşə, hökumət işlərinə qarışmazdı. Onun fikrincə iki müsəlman dəstənin döyüşməsi İslam peyğəmbərini narahat edir. Bəs niyə fikrini dəyişdi? Niyə dünyadan üz döndərib Neynəva karvanına qoşuldu? Maraqlı əhvalatdı, Muxtar. Çox maraqlı.